Azərbaycanı tanıyaq və tanıdaq demək üçün Mən Azərbaycanlı Milli Bilik Yarışması yenidən sizinlə birlikdədir. Boş vaxtdan dünyə ədəbiyyatını mütaliə edirəm. Hobilərimizə, yəni dostlarla boş vaxt keçirməyə çox xoşlayıram. O hobi deyil, bu sadəcə boş vaxtınızı keçirməkdir, belə deyək. İngilis dili müəlliməsi. İngilis dili müəlliməsi. Hal-hazır ki, dövr üçün İngilis dili səviyyəniz necədir? Orta. Orta? Əslində, qaçaq kökün arası bu türk sözüdür. Etimologiya görə necə olur? Əvvəllər biz bunu işlətmişik. Yəni, sam sözü suyu qaynatmaq mənasını verdiyinə görə biz bu sözü işlətmişik. 2001-ci ildə Sumqayıt şəhərində anadan olmuşam. Qubadlı rayon Dəmirçilərkən tam orta məktəbində oxuyuram. Yəni, bu qədər. Bəh. Hobbiniz, maraqlarınız yoxdur. Bəh. Əziz gənclər, həmişə qalib olun. Həyatınız gözəl xatirələrlə bol olsun. Belə olarsa, deməli, ömür hədəf yaşanmır deməkdir.